Növbəti bir mənzildə hamınızı salamlayıram, dəyərli izləyicilərim. Bugün Yeni Yasamalın düz mərkəzində Dadaş Bünyadzadə küçəsində 17 mərtəbəli binanın 16-cı mərtəbəsində qanuni 2 otaq, kupçalı, tam əşyalarla birlikdə satılan bir mənzili sizlərə təqdim edəcəm. Yer çəkər bir mənzildir. Mənzildə gördüyünüz bütün əşyalar qiymətə daxildir. Təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Mənzildə elə də çox yaşayış olmayıb, qazı, suyu, işığı daimidir. Bina kupçalı binadır. Keçək mənzilin təqdimatına. Əziz izləyicilərimiz, giriş qapısı burada yerləşir. Giriş qapıdan daxil olduqda geniş bir dəhliz koridor hissə bizi qarşılayır və bütün otaqların girişi dəhliz koridor hissədəndir. Tam qarşımızda tam boy axıra qədər yığılmış qardırop hissə yerləşir. Burada mənzilimizin geniş bir qonaq otağı var. Əziz izləyicilərimiz, baxın genişliyinə, lazım olan bütün əşya və texnikalarla təchiz olunub. Döşəmə parketdir, qazı, suyu, işığı daimidir. Mənzilin qarşısı açıqdır. Burada mənzilimizin yataq otağı yerləşir. Qanuni iki otaqdır. Proyektdə heç bir dəyişiklik olmayıb. 2-dən 3-ə düzəlməyib. Qanuni radno iki otaq necədirsə o şəkildə də qalıb. İstilik sistemi kombidir. Fərdi olaraq bütün otaqlarda batareyalar var. Bütün otaqlarda döşəmə parketdən istifadə olunub. Hündürlük çox gözəldir. Binada 2 lift, yeraltı dayanacaq, geniş həyət var. Burada mətbəx hissə yerləşir. Baxın, belə bir gözəl mətbəx hissə var. Lazım olan bütün avadanlıqlar burada yerləşdirilib və mətbəxdən eyvana çıxış mövcuddur. Burada isə mənzilimizin sanitar qovşağı yerləşir. Lazım olan aksesuarlarla təchiz olunub. Mənzilimiz 17 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır. Sənəd kupçadır. Tam əşyalarla birlikdə satılır. Qiymət 195 min manatdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayıb mənzil haqqında məlumat əldə edə bilər və mənzilə əyani şəkildə baxa bilərsiniz.